Sağım Əz Məktəbi dostlar və mən izləyən valideynlər. Bugün 4 və 5-ə vurmanı izah edəcəm. Lalə çöplərdən kvadrat düzəltdi. Deməli, bir şəkildə gördük ki, lalənin qarşısında çöpləri var və həmin çöplərdən kvadrat düzəldir. Biz bilirik ki, kvadratın 4 tərəfi varsa, lalə 1 kvadrat üçün 4 çöp istifadə edəcək. Ona, yəni laləyə 3, 4, 5 kvadrat düzəltmək üçün neçə çöp lazımdır? Deməli, uşaqlar, biz bilirik ki, əgər 1 kvadrata 4 çöp lazımdırsa, 2 kvadrata 8 çöp lazım olacaq, 3 kvadrata 12 çöp lazım olacaq, 4 kvadrata 16 çöp lazım olacaq, 5 kvadrata isə 20 çöp lazım olacaq. Yəni ki, düşünün ki, 1 dənə kvadrata 4 çöp getdi. Yenə ikinci kvadrata da 4 çöp getdi. Üçüncü kvadrata da 4 çöp getdi. Deməli, 3 kvadrata neçə çöp gedir? 4, 8, 12. Mən bunu vurma ilə necə ifadə edəcəm? Mənə 3 dənə lazımdır. 3 dənə 4 lazımdır. 1, 4, 2, 4, 3, 4. 12. Və yaxud da 4 kvadrat üçün mənə 16 çöp lazım olacaq. Yəni 4 dənə 4 lazım olacaq. Vurma ilə yazacağıq. 4 vur 4. Yəni 4 dənə 4 lazımdır. Bərabərdir 16. 5 dənə kvadrat üçün bizə 5 dəfə 4 lazımdır. 5 dəfə 4, 20-dir. Deməli, 3 kvadrat üçün 12, 4 kvadrat üçün 16, 5 kvadrat üçün 20 çöp lazımdır. Bunu necə təsvir etmiyorlar? Yəni, biz düşünə bilərik ki, 1 kvadrata 4 çöp lazımdırsa, deməli, digər kvadratların da hər birinə 4-4 lazım olacaq. Biz bunu istər təkər toplama ilə təsvir edə bilərik, istərsə də vurma ilə təsvir etmək olar. Ədədi 4-ə vurmaq, 4-ü həmin ədəd dəfə təkər toplamaq deməkdir. Yəni, 7 dəfə 4 o deməkdir ki, 7-ni 4-ə vururamsa, mənə 7 dəfə 4 lazımdır. 7 dəfə 4-ü təkər toplayıram. Bax, bu deməkdir. 1 dənə 4, 2 dəfə 4, 3 dəfə 4, 5 dəfə, 4 dəfə 4, 5 dəfə 4, 6 dəfə 4. Eyni qayda ilə bunu 10 dəfə 4-ə qədər gedirik və yuxarıda onların cavabı yazılıb. 4 vur 7 hasilini, vuruqların yerini dəyişməklə necə tapmaq olar? Uşaqlar, biz bilirik ki, vuruqların yerini dəyişəndə hasil dəyişmir. 4 dəfə 7-ni də edir. 28 7 dəfə 4-ümüz də edir 28 bərabərdir 28 4 dəfə 7 demək o deməkdir ki, yəni mən 4 dənə 7-ni neynirəm? Topluyuram. Baxın, 4 dəfə 7 bu deməkdir. Nəticə 28-dir. Yəni, vuruqların yerini dəyişəndə hasil dəyişməyəcək. Mən 7 dəfə 4-4 də toplasam, yenə də cavabımız 28 olacaq. Ulduzların ümumi sayını tapmaq üçün vurmaya aid misal yazın. Baxın, burada 2 dəfə 4 var. 1-4, 2-4. Və yaxud da deyə bilək ki, 4 dəfə 2 var. 1-2, 2-2, 3-2, 3-2, 4-2. Uşaqlar, biz 2 dəfə 4 demişik, ya da ki, 4 dəfə 2 demişik. Nəticəmiz 8-dir, bu dəyişməyəcək. Gəlin baxaq, 1, 2, 3, 4, 1, 2, 3, 4, 5, 6, 7. Yenə də 7 dəfə 4 bərabərdir. 4 dəfə 7. Baxın, 1, 2, 3, 4, 5,
6, 7. 7 dəfə 4 və yaxud da ki 1, 2, 3, 4 və yaxud da 4 dəfə 7. Nəticə 28. Burada isə görürəm ki sətir və sütunlar isə 4 və 5 olaraq düzülüb. 1 dəfə 4, 2 dəfə 4, 3 dəfə 4, 4 dəfə 4, 5 dəfə 4. Yazırıq. 5 vur 4 bərabərdir 4 dəfə 5. 1, 5, 2, 5, 3, 5, 4, 5. 4 dəfə 5 bərabərdir 20. Yenə də 1, 2, 3, 4, 1, 2, 3, 4, 5, 6. 4 vur 6 və yaxud da 6 dəfə 4. Sətir və sütunlar üzrə uşaqlar vururam. Bərabərdir 24. Vuruqların yerini dəyişməklə cavabı tapın. Fərqi yoxdur. 4 dəfə 2 yazılıb, siz vuruqların yerini dəyişəcəksiniz. Yazacaqsınız 2 vur 4 bərabərdir 8. Yəni 2 dəfə 4 8 eləyir. Burada 4 vur 3 yerinə vuruqların yerini dəyişirik. 3 vur 4 bərabərdir 12. Digərlərini də özünüz yerlərini dəyişməklə yazın. Vuruqların yerini dəyişəndə hasil dəyişmir. Ha, 2 dəfə 4 ya da ki 4 dəfə 2 fərqi yoxdur. Dairələrin içinə üstəgəl yaxud vurma işarələrindən uyğun olanı müəyyən edin. Əgər mən bura üstəgəl yazsam, 3-ün üstünə 4 gələndə 12 eləməyəcək, 7 eləyir. Deməli, mən bura vurma yazıram. Niyə? Çünki 3 dəfə 4 12 edir. 8 vur 4 yazsam, 8 dəfə 4 32 eləyir. Ona görə də burada toplama olacaq. 8 üstəgəl 4 bərabərdir 12. 3 dəfə 4, yəni vursaq, 12 edir. 3 dəfə 4. Amma 3-ün üzərinə 4 gəlirəm, eləyir 7. 9, 4. 9-un üzərinə 4 gələndə, yəni 9 üstəgəl 4 yazsam, olacaq 13. Deməli, vuracam 9 dəfə 4, 36 eləyir. Uşaqlar, digərlərini də özünüz yazıb tamamlayın. Ədədi 5-ə vurmaq, 5-i həmin ədəd dəfə təkrar toplamaq deməkdir. Yəni ki, 4-ü 5-ə vurmaq, uşaqlar, o deməkdir ki, 5-i 4 dəfə təkrar toplamaq. 4 dəfə 5 deyəndə 1, 2, 3, 4. 4 dəfə 5 toplayıram. Yenə də burada 5 dəfə 1-in 5, 5 dəfə 2-in 10, 3 dəfə 5-in, 5 dəfə 5 dəfə 2 deyirəm. 1 dəfə 5-in 5, 2 dəfə 5-in 10, 3 dəfə 5-in 15, 4 dənə 5-in 20, 5 dəfə 5-in 25. Uşaqlar, biz vurmadan istifadə edəyərkən, vurmanı deyərkən dəfə anlayışından, dəfə sözündən istifadə edirik. Dəfə, misli. 5 vur 8 hasilini vuruqların yerini dəyişmək necə tapmaq olar? 8 vur 5 şəkildə yazırıq və vuruqların yerini dəyişmiş oluruq. 5 dəfə 8 40 edir. Deməli, 8 dəfə də 5 40 edəcək. Evet. Deməli, videonu saxlamışdım. Burada deyir ki, 5 vur 8 hasilində vuruqların yerini dəyişmək necə tapmaq olar? 5 vur 8 40 edirsə, 8 vur 5 yenə də 40 edəcək. Boş xanalara uyğun ədədləri tapın və ifadənin qiymətini hesablayın. 1 dəfə 5, 2 dəfə 5, 3 dəfə 5, 4 dəfə 5. 4 dəfə 5, 20 edir. 1 dəfə 3, 2 dəfə 3, 3 dəfə 3, 4 dəfə 3, 5 dəfə 3. 5 dəfə 3, 15 edir. 1 dəfə 6, 2 dəfə 6, 3 dəfə 6, 4 dəfə 6, 5 dəfə 6. Uşaqlar neçə eləyir? Cavabını yazırsınız. Vuruqların yerini dəyişməklə cavabı tapın. 5 vur 2 vuruqlarının yerini dəyişəcəyi hasilinin 2 vur 5 bərabərdir 10. Burada 5 vur 4 yazılıb, biz vuruqlarının yerini dəyişirik. 4 vur 5 bərabərdir 20. Hesablayın, müqayisə edin. 5 dəfə 5, 25 edir.
Ve görürüm 25-26'dan kiçiktir. 4 dəfə 9 şey deyir. 36 5 dəfə 7 35 müqayisə edirəm. 36 35-dən böyükdür. Məsələ həlli. Kiçik yumurta qabına 4 yumurta yerləşir. Uşaqlar yazırıq. Yerləşir 4 yumurta. 5 belə qabda cəmi neçə yumurta var? Deməli, əgər uşaqlar bir qaba 4 yumurta yerləşirsə, 5 qaba neçə yumurta yerləşər? Gəlin baxaq. Deməli, bir qaba 4 yumurta yerləşirsə, 5 qaba yazırıq misal şəklində. 4 4 3 dəfə 4 5 dəfə 4 4 dəfə 4 5 dəfə 4. Deməli 5 qaba qoysaq 5 dəfə 4 20 edəcək. Mən bunu vurma şəklində yazsam necə yazacağam? 5 vur 4. 5 dənə 4-üm var. 5 dəfə 4-üm var. 5 dəfə də 4 20 edir. Cavab 5 qaba 20 yumurta yerləşər. İdmançılar hər birinin qiyməti 9 manat olan 5 köynək aldılar. Deməli, hər birinin qiyməti 9 manatdır. Deməli, köynək 9 manatdır, aldılar 5 köynək. Onlar satıcıya 50 manat verdilər, yazırıq. Verdilər 50 manat. Satıcı qaytardı sual manat. Gəlin biz bunu da sxemlə göstərək. Deməli, bir köynəyə 9 manat veriblərsə, iki köynəyə, yenə də ikinci köynəyə 9 manat veriblər. Üçüncüyə də 9, dördüncüyə 9, beşinciyə də 9 manat. Bir dəfə 9, 9. İki dəfə 9, 18. Üç dəfə 9, 27. Dörd dəfə 9, 36. Beş dəfə 9, eləyir 41. Deməli, yazırıq. 5 vur 9 bərabərdir 45. Deməli, köynəklər neçə manat elədi? 45 manat. Onlar neçə manat vermişlər satıcıya? 50 manat. 50 manatdan 45 manatı satıcı çıxır, onlara neçə manat pul qaytarır? 5 manat pul qaytarır. Deməli, bu 5 qaytarılan puldur. Mən məsələn düz tam oxumamışdım. Aha, satıcı nə qədər pul qaytarmalıdır? Bəli, satıcı cavab. Cavab satıcı 5 manat qaytarmalıdır. Bir kiçik bağlamanı bəzəmək üçün 8 sm. Deməli, bir dənə kiçik bağlamanı bəzəmək üçün 8 sm. Böyük bağlamanı bəzəmək üçün isə 10 sm lent işlənir. 5 kiçik bağlamanı və 1 böyük bağlamanı bəzəmək üçün neçə sm lent lazımdır? Deməli, kiçik bağlamalar üçün neçə sant lazımdır? 8 sm. 8, 8, 8, 8. 1 dəfə 8, 2 dəfə 8, 3 dəfə, 4 dəfə, 5 dəfə 8. Yazırıq. 2 bağlama 8 sm lent. Böyük bağlama 10 sm lent, yəni santimetr lent.
5 kiçik, 1 büyük bağlama üçün sual santimetredir. Yəni 5 kiçik, 1 böyük bağlama üçün neçə santimetr lent lazımdır? Həlli. Digərlərində həllini yazmamışdım, sözünü yazarsınız. Əgər mənim kiçik bağlamam 5 ədəddirsə, gəlin elə bunu da təsvir edərək yazaq. Mənim 5 dənə kiçik bağlamam var. Bunu bir balaca balacalaşdıraq. Mənim 5 dənə kiçik bağlamam var. Bir kiçik bağlama üçün 8 cm lent lazımdır. İkinci üçün də, üçüncü üçün də, dördüncü üçün də, beşinci üçün də. Deməli, mənim 5 dənə 8 cm-im var. 5 vur 8 bərabərdir 40. Bir böyük bağlama üçün də 10 cm lazımdır. Deməli, 5 kiçik bağlama üçün 40, bir böyük bağlama üçün isə 10 cm lent lazımdır. 5 kiçiyə və 1 böyüyə 50 cm lent lazımdır. Cavab 50 cm lent lazımdır. Diqqətinizə görə təşəkkür edirəm.